Salam, hər vaxtınız xeyir olsun. Bugün sizinlə ətli börək reseptini paylaşacağım. Bunun üçün bir qaba yarım stəkan ilıq su, yarım stəkan ilıq süd əlavə edib, daha sonra üzərinə bir xörək qaşığı şəkər tozu, bir xörək qaşığı maya əlavə edirik. Bir çay qaşığı duz da əlavə edib, daha sonra üzərinə 3 xörək qaşığı duru yağ əlavə edib qarışdırın. Bir yumurta da əlavə edib qarışdırdıqdan sonra üzərinə az-az un əlavə edib yumuşaq ələ yapışmayan xəmir yoğururuq. Xəmirin üzərini bağlayıb qoyuruq bir kənara qalxmağı. İndi keçək içliyi hazırlamağa. Bunun üçün 300 qram qıymaya, bir ədəd xırda doğranmış soğan, 50 ml duru yağ, 50 ml su əlavə edib, üzərinə duz, istiot, qırmızı toz biber də əlavə edib, yaxşıca qarışdırırıq. Yaxşı qarışdırmaq lazımdır. Qarışdırdıqdan sonra qoyuruq bir kənara. Xəmirimiz budur, artıq qalxıb hazırdır. Xəmirdən balaca kündələr hazırlayırıq. Ölçüsünü istədiyiniz boyda edə bilərsiniz. Böyüklüyü, kiçikliyi sizdən asılıdır. Yuxaları bu cür dairəvi şəkildə açdıqdan sonra içinə bir xörək qaşığı dolu olmaq şərti ilə içimlik qoyub, yaxşıca bükürük. Yaxşı bükmək lazımdır ki, bişərkən açılmasın. Daha sonra üzərindən basıb biraz daha böyüdürük. Hamısı hazırladığımız kündələri bu qayda ilə içlik qoyub düzəldirik. Hamısını hazırladıqdan sonra bişirməyə keçirik. Bu börekleri tavada yağda qızardacağım. Əvvəlcədən tavaya duru yağ əlavə edib, biraz qızdırdıqdan sonra börekleri qızardıram. Diqqət edin ki, vamxotda bişirin, yoxsa içi yaxşı bişməz. Budur, artıq bişirdim hamısını. Çox gözəl alındılar. İçini də sizə göstərmək istəyirəm. Çalışdığım qədər bişirdim bütün təamların son halını, içini izləyicilərimlə bölüşmək istəyirəm. Necə gözəl alındığını görün.